Livanın paytaxtı Beyrutda ötən gün baş verən dəhşətli partlayış nəticəsində xəsarət alan və ölənlərin arasında ermənilər də var. Oxu24.com xəbər verir ki, bu barədə Ermənistan Xarici İşlər Nazirliyi məlumat yayıb. Nazirliyin mətbuat katibi Anna Nagdalyan bildirib ki, hadisədə 3 erməni ölüb, 100-dən çoxu yaralanıb. Beyrut limanında baş verən partlayış nəticəsində bütün Beyrutda olduğu kimi ermənilərin məskunlaşdığı ərazilərdə də geniş miqyaslı dağıntı qeyd alınıb. Hazırda 3 ölü erməni və 100-ə yaxın yaralı barədə məlumat var. Ancaq itkin düşənlərin sayının çox olduğu üçün bu rəqəmlər arta bilər.